Özü təqdim. Qurban olum Müşkül İbrahimoğlu, Ağcabədir Anadəş Bələkən. Nədir problem? Qardaş, mənim problemim odur ki, saat 2-dən mənim uşağım kül itirib. Gətmişəm xəstəxanaya, nə bir dənə dejurna həkim var, nə kimsə yoxdur. Bax, uşağı uzatmışıq, bura həkim gözləyir, bir dənə həkim tapmırıq. Nədir şu an problemi? Şu an problemim odur ki, qardaş, kül itirib yıxılıb yerə. Gətirmişik, bura bir dənə də həkim yaxındırmırıq. Haradan yıxılıb ki, uşaq? Evdə, evdə hamamdan sonra çıxanda yıxılıb, hələ də özünə gəlmir. Kuşu itmiş vəziyyətə gətirmişik bura, heç kim də yaxındırmır. Yoxdur dejurna həkim? Dejurna həkim yoxdur. Bax, gəlib qalmışıq burada, bir dənə də həkim yoxdur. Dejurna həkimə gəlmiş, şunu deyir evdir. Zəng eləmiş həkimə deyir evdir. Dedi ki, bizdən evdən işləyirəm. Mən soruşdum, dedim, bax, necə, sən... Necə, evdən işləyirəm? Bəli, evdən işləyirəm. Mən Elmar Məmədiyarova zəng elədim. Dedim ki, bax, siz dediklərinizi ki, bu hadisəni sən haçan işitmisən və harada olmuşsun? Dedim, mən işləmişim. Dedim, saat o saat, de gələn mənə, harada olmuşsun? Hansı həkimədən gəlmişsiniz? Rəhbər həkimi. Necə ev deyim, dejurun həkim olmaq? Valla yoxdur, qardaş. Deyim, o xəstəxana bu siz. Bir dənə də həkim yoxdur. Nətədir, şu an səhətdir, nətədir? Şu an səhətdir, belə də var. Bir dənə sistem götürdürmək yoluna yaxşı olur. Buna baxmaq lazım. O sistemdə özüm gedim, alıb gətirmişəm ki, məcbur, gəlin köçürdüm bunu. Sistemdə uşaq sağlamıram, bunu baxmaq lazım. Özüm gedib alıb gətirmişəm ki, məcbur, gəlin köçürdüm bunu. Bari, elə də bax göz qabanlar uşaq, qalqılır.